Hörmətli izləyicilər, salam, xoş gördük. Bu qonaq otağıdır. Evimiz yerləşir Türk, Rus, Özbekistan səfirliyinin yanında Bakıxanov küçəsi. Qanuni 3 otaqdır. Geniş Stalinka 5-in 5-i. Hava çəkəndir, hər iki tərəfə baxır, pəncərəsi var. Bütün otaqlarda demək olar ki, pəncərə var. Bu yataq otağıdır. Və keçək evin mətbəx Zəhmət olmasa hissəsinə. keçin zala. Orta remontlu mətbəx hissəsidir. Dediyim kimi mətbəxdə də pəncərəsi var. Hamam, sanuzel ikisi bir yerdə. Geniş koridoru var və keçirik uşaqlar üçün detski otaq, uşaq otağı. Yenə də burada da pəncərəsi.